Sosial müavinət qanunla müəyyən edilmiş qaydada ayrı-ayrı kateqoriya yaşaslara sosial yardım göstərmə məqsədi ilə aylıq və ya birdəfəlik ödənilən pul vəsaitidir. Aylıq müavinətlər aşağıdakılardır: Dövlət qulluqçularına ömürlük müavinət, yaşa görə müavinət, əlilliyə görə müavinət, sağlamlıq imkanları məhdud 18 yaşına dək uşaqlara müavinət, ailə başçısını tərməyə görə müavinət, müvafiq icra hakimət orqanı tərəfindən müəyyən edilmiş bəzi kateqoriya yaşaslara kommunal, nəqliyyat və digər xidmətlərə görə müavinət. 3 yaşınadək uşaq qulluğa görə müavinət. Vəfayiq icra komitəsi orqanı tərəfindən müəyyən edilmiş bəzi kateqoriyalı şəxslərin 16 yaşınadək uşaqlarına müavinət. Valdənlərini itirmiş və valideynin himayəsindən məhrum olmuş uşaqların qəyyumlarına, himayəçilərinə müavinət. 1 yaşınadək uşaq olan asitəminatlı ailələrə müavinət. Vəfat etmiş Azərbaycan Respublikasının keçmiş prezidentinin arvadına, ərinə və ya öhtəsində olan uşağına ödənilən müavinət. 5-dən çox uşağı olan qadınlara müavinət. Birdəfəlik müavinətlər Radiəsə qəzasının nəticəsində zərər çəkmiş şəxslərə hər il müalicə üçün müavinət. Uşağın anadan olmasına görə müavinət. Dəfn üçün müavinət. Qanunla nəzəri tutulan ailə müavinətlərinin bir neçəsini almaq hüququ olan şəxslər öz arzusuna əsasən bir növ ailə müavinət seçə bilərlər. Müavinətlərin təyin olunması şərtləri. Müavinətlər rəşadakallarda təyin edilir. Dövlət qulluqçularına ömürlük müavinət. Dövlət qulluğu haqqında qanuna əsasən inzibati və ya yardımçı vəzifələr tutan dövlət qulluqçuları pensiya yaşına çatmasına Vəəlliyə görə könüllü işlə çıxdıqda və dövlət qulluğu vəzifəsində minimum qulluq stajına, yəni 15 il qulluq stajına və əmək pensiyası almaq hüququna malik olmadıqda yaşa görə müavinət. Yaşa görə müavinət əmək qabiliyyəti olmayan şəxsin əmək pensiyası hüququ olmadıqda və işləmədikdə yaranır. Əlliyə görə müavinət əmək qabiliyyəti olmayan şəxsin əmək pensiyası hüququ olmadıqda verilir. Sağlanma imkanları məhdud 18 yaşınadək uşaqlara müavinət. Müvafiq icra hakiməti orqanı tərəfindən təsdiq edilmiş qaydada müvafiq icra hakiməti orqanı tərəfindən sağlanma imkanları məhdudluğu müəyyən edilmiş şəxsin əmək pensiyası hüququ olmadıqda sağlamlıq imkanları məhdud 18 yaşınə də uşaqlara müavinət verilir. Ailə başçısını itirməyə görə müavinət. Müvafiq icra hakiməti orqanı tərəfindən müəyyən edilmiş bəzi kateqoriya şəxslərə kommunal nəqliyyat və digər xidmətlərə görə müavinət. Onu almaq hüququ müəyyən edilmiş şəxslərin əmək pensiyası hüququ olmadıqda. 3 yaşınə də uşağa qulluğa görə müavinət. 3 yaşına də uşağa qulluq göstərən müvafiq icraçılıq mətorqanı tərəfindən müəyyən edilmiş şəxs, pis mədəniyyətli sosial mənzilətdə olduqda müvafiq icraçılıq mətorqanı tərəfindən müəyyən edilmiş bəzi kateqoriya şəxslərin 16 yaşına də uşaqlarına müavinət, bəzi kateqoriya şəxslərin müvafiq icraçılıq mətorqanı tərəfindən onu almaq hüququ müəyyən edildikdə, valideynlərini itirmiş və valideyn himayəsindən məhrum olmuş uşaqların qəyyumlarına müavinət müvafiq icraçılıq mətorqanı tərəfindən qayyum himayəyə təyin edilmiş şəxslərin ünvanlı ünvanlı dövlət sosial yardımı haqqında Azərbaycan Respublikası qanununa əsasən sosial yardım almaq hüququ olduqda və barəsində qəyyumluq təyin edilmiş uşaqlar tam dövlət təminatında olmadıqda bir yaşında uşağı olan əstəmnətlə ailələrə müavinət ailənin ünvanlı dövlət sosial yardımı haqqında Azərbaycan Respublikası qanununa əsasən ünvanlı sosial yardım almaq hüququ olduqda 5-dən çox uşağı olan qadınlara müavinət 5-dən çox uşaq doğub tərbiyədən qadınlara, uşaqların sağ olmaması səbəbi ilə bu hüququn yaranmasına səbəb olmuş uşağı 1 yaşına çatdırdı. Radiasiya qəzası nəticəsində zərər çəkmiş şəxslərə hər il müalicə üçün müavinət. Şahsın radiasiya qəzası nəticəsində əlil olduğunu və Çernobil atom elektrik stansiyası qəzası nəticəsində zərər çəkmiş şəxslərin 18 yaşına döz uşaqlarının qəza nəticəsində sağlamlıq göstərmə imkanlarının məhdudluğunu təsdiq edən müvafiq icraçı məsələti orqanının araşdırması təqdim edildikdə, uşağın anadan olmasına görə müavinət Vafeqiz rəaj motorun tərəfindən verilmiş avarijə təqdim edildikdə məlumat tədric. Şəhid ailəsi üçün Azərbaycan Respublikası prezidentinin təqaüdü. Hər şəhid ailəsinə, hər şəhida görə ayda 500 manat məbləğində şəhid ailəsi üçün Azərbaycan Respublikası prezidentinin təqaüdü ödənilir. Hər şəhida görə onun ailəsinə Azərbaycan Respublikasının Vətən müharibəsi qəhrəmanı və Azərbaycanın milli qəhrəmanı adı verilmiş şəxslərə 2 Yanvar şəhidinin ailəsi üçün və bu fərmanın 1-ci bəndi ilə müəyyən edilən Azərbaycan Respublikası prezidentinin təqaidlərinə yalnız biri ən yüksək verilir. Şəhid ailəsi üçün Azərbaycan Respublikası prezidentinin təqaidi şəhidin aşağıdakı ailə üzvlərinə təyin edilir: arvadına, ərinə, valideynlərinə, 18 yaşına çatmamış və ya 18 yaşına çatana dəək əlliyi məino olunmuş 18 yaşınadək yuxarı 50 olan uşaqlarına, uşaq evlərində tərbiyə olunan qardaş və bacılarına, qanuna onları saxlayan şəxs olmadıqda baba və nənələrinə. Şəhidin 2.3 və 2.4-cü yarımbəndlərdə göstərilən ailə üzvləri tədris müəssisələrində əyəni təhsil aldıqda həmin təqaüd təhsili bitirənədək, lakin ən çoxu 23 yaşınadək ödənilir. Şəhidin qəyyumluğa verilmiş uşaqlarına şəhid ailəsi üçün Azərbaycan Respublikası Prezidentinin təqaüdü təyin edilərkən qeyyum ailə tərkibində nəzərə alınmır. Şəhid ailəsi üçün Azərbaycan Respublikası Prezidentinin təqaüdə müraciət edən şəxsin şəhidlə qohumluğunu təsdiq edən sənəd, şəhid ailələrinə verilən vəsiqə, təqaüd almaq hüququ olan digər ailə üzvləri barədə məlumat və ərizə əsasında təyin edilir. Şəhid ailəsi üçün Azərbaycan Respublikası Prezidentinin təqaüdü hər bir şəhidə görə təyin edilir və ailə üzvlərinin sayına bərabər bölməklə ödənilir. Şəhid ailəsi üçün Azərbaycan Respublikası Prezidentinin təqaüdü Azərbaycan Respublikasının hüdudlarından kənarda yaşayan şəhid ailəsi üzvlərinə Azərbaycan Respublikası Əmək və Əhalinin Sosial Müdafiəsi Nazirliyinin tabelindəki Dövlət Sosial Müdafiə Fondu Azərbaycan Respublikasında yaşayan şəhid ailəsi üzvlərinə isə yaşayış yeri üzrə Azərbaycan Respublikası Əmək və Əhalinin Sosial Müdafiəsi Nazirliyinin tabelində Dövlət Sosial Müdafiə Fondunun yerli qurumları və ya dost mərkəzləri tərəfindən təyin edilir və yalnız nağdsız qaydada dönənilir. Müraciət müddətindən aslı olmayaraq şəhid ailəsi üçün Azərbaycan Respublikası prezidentinin təqaüdü onu almaq hüququ yarandığı gündən təyin edilir. Şəhid ailəsi üçün Azərbaycan Respublikası prezidentinin təqaüdü dövlət büdcəsinin vəsaiti hesabına ödənilir. Azərbaycan Respublikasının hüqudlarından kənarda yaşayan şəhid ailəsi üzvlərinə təqaüd onların arzularına əsasən Azərbaycan Respublikasının banklarında açılmış şəxsi hesablarına və ya öz vəsaitləri hesabına yaşadıkları ölkələrə köçürülür. əlləli olan şəxslər üçün aylıq müavinətlər Sağlamlıq imkanları məhdud 18 yaşına dəy uşaqlara 200 manat müavinət. Çernobil atom elektrik stansiyasında hərbi xidmət müddətinə qədər və ya hərbi xidmət vəzifələrini yerinə yetirməklə əlaqədar əlliyəyə görə 1-ci dərəcəli əllilərə 220 manat, 2-ci dərəcəli əllilərə 180 manat, 3-cü dərəcəli əllilərə 120 manat. Vəfat etmiş şəxsin 18 yaşına dəy sağlamlıq imkanlarının məhdudluğu müəyyən edilmiş 18 yaşdan yuxarı 50-li müəyyən edilmiş övladına ailə başçısını tirməyə görə müavinət. Aylıq olaraq 100 manat. Ümumi xəstəlik, hərbi xidmət dövründə xəstələnmə, əməksizadəsi və peşə xəstəliyi hərbi əməliyyatlar keçirilən zonada olmaqla əlaqədar, Çernobil atomelektrik stansiyası qəzasının ləğvi ilə əlaqədar 50-yə görə birinci dərəcəli əlillərə 220 manat, ikinci dərəcəli əlillərə 180 manat, üçüncü dərəcəli əlillərə 120 manat. Azərbaycan Respublikasının ərazi bütövlüyünün, müstəqilliyinin və konstitusiya quruluşunun müdafiəsi ilə əlaqədar və 1990-cı il 20 yanvar hadisələri ilə əlaqədar 50-yə görə isə 1-ci dərəcəli öhdələrə 220 manat, 2-ci dərəcəli öhdələrə 180 manat, 3-cü dərəcəli öhdələrə 120 manat aylıq olaraq təqəddüd edilir. Nazirlər Kabineti məcburi dövlət sosial sığortası üzrə ödənişlərin və əmək qabiliyyətini müvəqqəti itirmiş işçilərə sığorta edənin vəsaiti hesabına ödənilən muavinətin hesablanması və ödəməsi haqqında əsasnamədə dəyişiklik edib. Qərarə görə, əmək qabiliyyətinin müvəqqəti itirilməsi ilə bağlı muavinətin ödəmə müddəti ilə bağlı qeyri-müəyyənlik aradan qaldırılır və həmin müddət Əmək Məcəlləsinin 74-cü maddəsinin qeyd hissəsinə uyğun olaraq 1 ildən çox olmayan dövrü əhatə etməsi barədə dəqiqləşdirilir. Sığortalananın məcburi dövlət sosial sığortasına cəlb olunan gəlirlərinin bir hissəsi deyil Bütün gərilləri qazanc kimi diqqət alınaraq müavinətin məbləğinin hesablanmasında nəzərə alınır. Eyni zamanda 31 dekabr 2020-ci il tarixindən sonra doğulmuş uşaqlar üçün müavinətin avtomatlaşdırılmış qaydada təyin olunması və verilməsi barədə norma əlavə olunur. 2021-ci ilin yanvarın 1-dən əvvəl doğulmuş uşaqlar üçün isə uşağın anadan olmasına görə bir dəfəlik müavinət sığorta edən tərəfindən müraciət edildikdə veriləcək. Belə ki Kararla əmək qabiliyyətinin müvəqqəti itilməsi ilə bağlı müavinətin ödənilmə müddəti ilə bağlı qeyri-müəyyənlik aradan qaldırılır. Qeyd etdik ki, uşağın anadan olmasına görə maaş müavinət Dövlət Sosial Müdafiə Fondu tərəfindən ödənilir.